Bugünkü programımızda həmkarlar ittifakları haqqında danışacağıq. O sahə bugünkü gündə qanun rejimində tənzimlənməyib. Qurumun təmsilçisi olmaq, o quruma üzül haqqı ödəmək sonradan həmin o şəxslərə aidiyyatı üzrə nə kimi imtiyazlar verir? Hər bir vətəndaşı baxmayaraq təqəyyüçüdür və yaxud ki, şişkidir, tələbədir, diqqətən kənarda qoymaq lazımdır. Burada vətəndaşların marifsizliyi öndə durur, yoxsa bugün həmkarlar təşkilatlarının belə deyək, idarə olunmasında müəyyən problemlər var? Sovetin dövründə həmkarlar ittifaqları aktiv idi. Üzv olmaq lazımdır ki, sahibkarın da hüququ qoruya bilək. O işçinin ödəyi bunu qoruya bilək. Misal üçün, bir dənə bina tikmək üçün 150 nəfər işçini cəlb edir və həmin binanın inşasını başlayırsa, deməli bir orada əmək kollektivi çalışmağa başlayır.